halbı çox gözəl də ifa edə bilərdi amma vaxt keçir, zaman keçir o mahnı səslənmir. Səslənmir deməli o mahnı yoxdur. İstidir, dadlı, məsəl üçün müğəllimiz var Samir Cəfərov. Mən fəxr edirəm ki, bizim belə bir müğəllimiz var. Amma 2 dənə mahnım var elə niçə illərdir o mahnılar yatıb. Halbuki o mahnılar səslənsə mən hesab edirəm ki, doğrudan da bir məhkəmədə bir hadisə olardı. Bir evladı elə bir ki, verirsən gedirs sonra bilmirsən onun taleyini. Elə də mahnılar var ki, mən onların taleylərini, bilmirəm hardadır olar. Yəni bu çox ağır bir şeydir. Bilirsiz, hərdən adam belə cəhşətə gəlir ki, necə olar? O da sənin övladındır. Niyə görə o mahnı səslənir? Niyə görə onun ömrü belə gəldi? Yəni kölgədə və ya qurt uğursuz, mən bilmirəm. Amma ümidlə yaşayır ki, o mahnılar da bir vaxtı xalqın e, yəni ki, sənin canına veriləcək. dəki mənim davamçım mənim musiqilərimdir. Mənim əsərlərimdir. Mən gecə ailə görmüşəm, 30 yaşımda hardasa. Mənim bir ailəm də vardı və o ailədən mənim bir böyük qızım var Özbekstanda. O dilçidir, çox gözəl dilçidir, ingilis dili çox tarıftı. Və ordadır. Balaca qızım indəsənət gimnaziyasında oxuyur. Düzdür, musiqi üzrə yox aktyorluq və rejissorluq. Hə, mənim demək olar ki, davamçım yoxdur musiqidə. Mənim atam, yəni evdə mənim üçün atadır, amma başqa yerdə həm atadır, həm bəstəkardır. Yəni mən atamı çox istəyirəm. Bizim bir evladımız var, Bəhriyad adında. Düzdür, atasının sənətini davam elətdirmir, amma vokala meyllidir. Atası da hələ ki ona dəstək olmaq fikrindədir. Tomar Nüqman oxuyaq. İ <Sessizlik> ben sevinirim ki benim hatam Tahir Ekber'dir ve bundan da gurur duyuyorum. Tahir benim çok samimi, çok. Yaxşı, uşaq, onun qalbi çox uşaq qalbi var. Ailəsinə böyük hörmət bəsləyən, ailəsi ilə dost olan bir insandır. Tez özündən hirsdänsə də, o tez o, o hislərini cilovlaya bilir və insana qarşı çox diqqətlidir. Bir də görürsüz, əxirdə bir ə, nə isə detaldan, ən balaçək bir nədənsə, xırda bir nədənsə kəsə bilər. Çox mülayim bir insandır, çox tərbiyəli, yüksək ə e, e, dərəcədə ziyalı bir insandır. Həmişə onun e, deməli e, dediyi məsləhətlər, tövsiyələr doğrandan da e, belə müdrü, təmkilli insanın e, məsləhətləridir. Gözəl musiqinin müəllifində pis şey olmurmuş. Mən də hələ ona görə inandım və inanmışam. Bu gün dinləyirəm. Gəlbin sarı siminə toxunan bir çox mahnıların bəstəkarı da Tahir Əkbər. Atası ilə bağlı xatirələrinə həsr etdiyi musiqilər xüsusi yer tutur yaradıcılığında. Hər dəfə bu mahnılar səslənəndə gözləri dolur. Kövrəlir bəstekar. Mən indiyə qədər ə, ən sevimli mənim yəni ki, fəslim payız fəslidi. Amma son vaxtlar mən üçün baharı seçdim. Mənə bir nəfər dedik ki, bilsən niyə görə? Yəqin ki, qocalırsan, artıq sən qorxursan o payızdan. Və ona görə Sən atırsan o işığa, o nikbinliyə, o bahardakı o varə o ahəy. Ah, Bexəm də ona görə. Bax, kövrələr insan mənə gəlir ki, bax bu fəsildə. Qayrın. Hoşuma gələn cəhətdir. Yola çıxın, tot diçə. O sözü sözün səsin eşidir. Eşidə bilən Dağlors. Bu texnən müsləhlərlənin işləyir. Daha əvvəl e, musiqini yazıb qəlibi düzəldib, ora ərədip şairdən xahiş eləmirik. Ora söz ərəttik. Xəzəllərin rəqsi adlı bir əsərim var. Fikret Qocanın sözlərindən çox gözəl o Fikret müəllim o əsəri yazıbdı. O Xəzəllərin rəqsində. Bizim özümüzündə bir rastaləyimiz var. Biz bu hazırlar bu ay salamat idi. Biz bu ay devrini o hazın devrini insanı yazmış. Özəllərinə bax. və orda təəssürün ki e, bax həmin o məqamlar var o kövrəlmə soldu günlərim, qəzan oldu günlərim. Saraldı yarpaq, yarpaq, inləməyən günlərim. Çox gözəl bəstək idi. Onun mahnısını oxumuşam, qərarsız oldum. Bəs necə düşüb bu varsız gələcək? Heç qumanım yox, bir də biz görüşək qərarsız mən oldum, vəfasız mən oldum, günahsız mən oldum. Qərarsız bağlı idi mənim atamın o vaxtı e, mənə qismət olmadı o, yəni ki, dünyasını dəyişəndə mən o məqamda yanında olmadım və orada elə bir söz var. E, qərarsız mən oldum, vəfasız mən oldum, günahsız mən oldum. Yəni ki, günahım var, amma vallahi mən onu qəsd edə bilməmişəm, yəni günahsız deməli olum. Baş nəcəbəzəm bu laqsız gəlişə, heç görməli məlum yox, pərdəsiz görmüşəm. Qərarsız mən oldum, vəfasız mən oldum, görsüz mən, mən oldum. Qoyum, qərarsız mən oldum, vəfasız mən oldum, küdənsiz qismət olmadı. Yəni e, yaxın bir adamla o son məqamda əlbəttə onun yanında olmaq, yəh, ya, hələ adamı, yəni ki, qismət olmur. İndi mənə bax qismət olmadı. E, yəni ki, indi e, bu da bir Allahın hökmüdür yəqin ki. O kədər, o o his bax o musiqidə dəkəndə özlü biruza verir. Və hər bir ifaçı Ola bir bir damla ürək qoyanda o doğrudan da o məlim Rəhimdir olur. Kiçikdim görüşə. Gələ bilmədim. Sındıran... Tayir müəllimin yaratdığı mahnılar o qədər gözəl mahnılardı ki, o mahnıların hər birində bir dünya var. Hər birində bir həyat var. Ruh həngəncə olan bəstəkar gənclərə dəstək olmağa çalışır daimı. Sənətli ilk addımlarını atan ifaçıların onun mahnılarını səsləndirməsi sevindirir onu. İstedadına güvənir gənc əslin. Bir neçə ildir ki, e, münsiflər heyətinin üzvü kimi televizya e, müsabiqəsində görürəm. Və onun dəyərləri, dəyərli məsləhətləri mən inanıram ki, gənc sənətçilərə, musiqiçilərə, bəstəkarlara çox böyük həm gözəl məsləhətlərdir. Tayır həmişə e, çox obyektiv olubdu və inanıram ki, bundan sonra da obyektiv olacaq və onun onunla da bizim musiqi cəmiyyətinə gələn gənclər də öz üzərlərində daha çox çalışacaqlar. Bizim xalq ulduzu e, deməli e, yarışmasının çox gözəl istedadların nümayəndələri vardı. İstər xalq ulduzu 1-də, istər 2-də, 3-də və mənim belə avazlı mahnılarımı oxuyan 1-ci dəfə Eldəniz olubdu, sonra 2-ci və Əriz Şəhnəb olubdu. Bu səhnə çimlər kimi qarda. <laughs> Mən səndə bildim, nəvəndə bildim, vasits. Mən çox şadam ki, mənim mahnalarım da o yarışlarda iştirak edir. O yaxşı insandır, yaxşı sənətkardır. E, mən deyərdim, o yaxşı pedaqoq da ola bilər, çünki onda bu qabiliyyət vardır. Pedaqoji fəaliyyətdə də işləyə bilər. Cavanlarla işləmək o deməkdir ki, mən də cavanlaşıram onlarınla bərabər. Bir e, ansambl yarandı və uşaqlar e, dedilər ki, Tahir müəllim, bu ansamblin adını Amin qoy. İncə sənətin müxtəlif sahələrinə maraq göstərib Tahir Əkbər. Aktyorluq, rejissorluq, rəssamlıq, poeziya kimi sahələrə cənatıb. Nəhayət ki, musiqi də tapıb özünə. Mən rejissorluğa e, dərdən də məydunum var. Mən dramaturgiya ilə yəni, yaxşı hiss edirdim. Və aktyorluq nəsə bir şey də var. Düzdür, aktyor məsləhəmdim, amma yeri gələndə hərdən vallaha mən elə bil ki, sanki aktyor kimi istəyərdim o rolu oynayam, yəni bacarardım. Bax, belə bir hərdən olur. Mən e, bəstəkarlıqdan qabaq, şeiriyyətə də e, yəni ki, münasibət eləmişəm yazmışam, pozmuşam sonra rəssamlığa. Amma görmüşəm ki, yox, o orada istedad yoxdur. Hər tərəfli istedadlar tən olmasa, o əsər yaranmayacaq. Musiqi sözə can verir. Sözü həyata qaytarır. Bir də görürsən adi sözdür, o mahında oxunanda. Əlbəttə bəstəkarın o ayrı şeydir. İki qanadı, biri şair, biri bəstəkar və onun döyünən ürəyi müğənnisi. Müğənninin ən böyük nailiyyəti, ən böyük qələbəsi odur ki, onun bəstəkarı ondan həmişə razı qalsın. 2006-cı ildə mənim üçün ən önəmli bir il oldu. Mən e, o vaxtı 60 illiyim qeyd olundu e, bizim böyük mədəniyyət ocağımızda, filarmoniyada. Mənim iri böyük bir əsərim. Mərhum bizim böyük şairimiz Cabir Novruzun sözlərinə Yarəbaldı böyük bir simfonik poema, xor, bədii qəyyət azam, yəni ki çox böyük, həmin o 2006-cı ildə o əsər səsləndi, çox uğurla da qəbul olundu. Tahir müəllimin yaradıcılığı müxtəlif şaxəlidir. Burada bu vokal sənəti, mahnı janrı Bu süjət də çox gözəldir. Mən onu arıq istəyirəm. Tahir Əkbər simfonik musiqi sahəsində və vokal simfonik musiqi sahəsində yaxşı əsərlər yaradıbdır. Məsələn, Bəxtiyar Vabzadənin sözlərinə Amin əsəri vardır. Onun Fəmil Mehdinin sözlərinə Azərbaycan peyaməsi var. Və onlarla belə əsərlər yazıbdı. Bu çox təqdirə layiq əsərlərdir. Xüsusilə bu əsərlər arasından mən Ya Rəbb əsərini xüsusi demək istərdim. Çünki ə, bu əsəri o salis xor və simfonik orkestr üçün yazılıbdı. xaricdən gələn qonaqlar da bu əsəri çox gözəl qəbul etdilər. Bu əsərin adı Yarəbi idi və ə, doğrudan da Tayır bəyrim burada ə, gözəl ə, belə simfonik lüfə yara da bilmişdi ki, o ə, mövzunu ə, belə dolğun sürətdə ə, musiqi vasitəsilə açıba bilmişdi. Çox gözəl belə bədii üslubla. Mən tam ki orada bir imtihan verirdim ve mənə görək ki o imtihanı mən uğurla verdim. Yaruzluq keçirəndə o Ələfədə Dünya Azərbaycanlılarının 2-ci qurul təyi keçirilmişdi. Və o Ələfədə mən bir əsər yazdım. Dünya Azərbaycanlılarının həmrəy himni. O əsəri mən həsr etdim ulu öndərimizin əziz xatirəsinə. Bir olsaq qardaşlar, basılmaz vətən Daşatmaz yurduma hər yoldan ötən, torpaq həsrətidir ruhlara çökən, yolunda vuruşa hazırıq vətən.